إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد أعزائي kardeşlerim həmişə olduğu kimi yenə də hamınıza eləcə də özümə Allahdan qorxmağı və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin yolunu tutub getməyi nəsiyyət edirəm. Bugünkü mövzumuz vətəni qorumaq barədədir. Bu xüsusda Uca Allah buyurur: Yə eyyuhəl-ləzînə əmənu sviru və sabiru və rabitu və attəqullaha ləalləkum tuflihun. Ey iman gətirənlər, səbr edin. Dözümlü olun, sərhəd boyu növbə ilə keşik çəkin və Allahdan qorxun ki, bəlkə nicat tapasınız. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu ayədə zikr edilən sərhəddə keşik çəkməyin fəziləti barədə belə buyurmuşdur. Allah yolunda bir gün sərhəddə keşik çəkmək dünya və onun üzərindəkilərdən daha xeyirlidir. Başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem demişdir: Allah yolunda bir saat keşik çəkmək Qədir gecəsini Məscidül Haramda qara daşın yanında ibadətlə keçirməkdən daha xeyirlidir. Digər bir hədisdə o demişdir: Kimin ayaqları Allah yolunda toz torpağa bulaşarsa Allah ona cəhənnəm odunu haram edər. Yenə bir hədisdə o demişdir: Allah yolunda bir gün və bir gecə sərhəddə keşik çəkmək, bir ay gündüzləri oruç tutmaq, gecələrini də qiyamda, gecə namazında keçirməkdən daha xeyirlidir. Və əgər mömin adam sərhəddə keşik çəkərkən ölərsə, etdiyi yaxşı əməlləri davamlı olaraq onun savabını artırar. Ona xeyirli ruzu bəxş edilər və o fitnədən qorunar. Yəni, qəbirdə sorğu-sual olunmaz. Rasulullah sallallahu aleyhi və səlləmin bu dörd hədisindən sərhəd boyu keşik çəkməyin nə dərəcədə fəzilətli olduğu bəlli olur. İndi sizə sual verirəm. Allah rizasını qazanmaq məqsədi ilə dinini, vətənini, canını, malını və namusunu qoruyaraq ölən mömin əskər Şəhid sayılırmı? Əlbəttə sayılır. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur: Dinini qoruyaraq vuruşu bölən kimsə şəhiddir. Canını qoruyaraq vuruşu bölən kimsə şəhiddir. Malını qoruyaraq vuruşu bölən kimsə şəhiddir. Əhli əyalını qoruyaraq vuruşu bölən kimsə şəhiddir. Başqa bir hədisdə o belə buyurmuşdur: Kim Allahın kəlməsi hər şeydən uzaq olsun deyə vuruşarsa, Allah yolunda vuruşmuş sayılar. Yenə bir hədisdə o belə buyurmuşdur: Döyüşdə ölən insanlar üç sinifdirlər. Birincisi, canı və malı ilə Allah yolunda vuruşan mömindir ki, düşmənlə qarşı-qarşıya gəldiyi zaman son nəfəsinə dək onunla vuruşub şəhid olar. Qəlbi təqva ilə dolu olan bu şəhid Allahın ərşi altında yerləşən çadırının içində olacaq. Peyğəmbərlər ondan ancaq peyğəmbərlikləri ilə üstün sayılarlar. İkincisi isə canı və malı ilə Allah yolunda vuruşan günahkar mömindir ki, düşmənlə qarşı-qarşıya gəldiyi zaman son nəfəsinə dək onunla vuruşub şəhid olar. Bu, onun günahlarını və xətalarını silib aparan bir təmizləyicidir,
Şüphesiz ki kılınç günahları silip aparan bir silgidir. Belə mümin cennetə istediği kapıdan daxil olar. Cennetin 8 kapısı vardır. Bu kapıların biri digerinden üstündür. Cehennemin ise 7 kapısı vardır. Üçüncüsü ise canı ve malı ile vuruşan münafiktir ki, düşmanla karşı karşıya geldiği zaman son nefesine de onunla vuruşup öler. Beləsi cehennemli olar. Çünkü kılınç nifakı silip aparmağa qadir değildir. Yenə sizə sual verirəm, kardeşler. Allah'ın rızasını diləyən mümin əsker düşməndən qorxub qaçar mı? Əlbəttə ki, yox. Əksinə, Allah yolunda canından keçmək arzusunda olan mümin adam şəhid olmağa hazır olar və daim öz Rəbbinə qovuşmağa can atar. Rəvayət edilir ki, Ənəs ibn Malik radiyallahu anhu demişdir. Əmim Ənəs ibn Nadır Bədir döyüşündə iştirak etməmişdi. Odur ki, o Peyğəmbər sallallahu aleyhi ve sellemə dedi: "Ya Rasulullah, mən sənin müşriklərə qarşı apardığın ilk döyüşdə iştirak etməmişəm. Allah nə vaxtsa onlara qarşı döyüşməyi mənə nəsib edərsə, mənim necə vuruşacağımı görəcək." Nəhayət, Uhud döyüşündə müsəlmanlar məğlub olarkən, əmim dedi: "Allahım, mən sahabələrin etdikləri xətaya görə səndən üzr diləyirəm və müşriklərin etdikləri günahlardan sənə sığınıram." Sonra əmim döyüşə atıldı. İrəlidə o, Səad ibn Muazla rastlaşdı. Səad ibn Muaz soruşdu: "Hara gedirsən?" Əmim dedi: "Ey Səad ibn Muaz, mən cənnətə tələsirəm. Nədrin Rəbbinə and olsun ki, mən Uhud dağı tərəfdən gələn cənnətin iyini duyuram." Döyüşdən sonra Səad ibn Muaz radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlib dedi: "Ya Rasulullah, onun elədiyini mən edə bilmədim." Ənəs radiyallahu anhu deyir ki, biz əmimi ölənlərin arasında tapdıq. Onun bədənində 80-dən çox qılınc, nizə və ox yarası var idi. Müşriklər onun cəsədini elə tanınmaz hala salmışdılar ki, bacısından başqa heç kəs onu tanımadı. Bacısı onu barmaqlarının ucundan tanıdı. Biz yəqin bilirdik ki, bu ayə onun və onun kimilərinin barəsində nazil olmuşdur. Allah subhanahu aleyhi buyurur: "Möminlər içərisində Allaha verdikləri əhdə sadiq qalan kişilər vardır. Onlardan kimisi əhdini yerinə yetirib şəhid olmuş, kimisi də şəhid olmasını gözləyir. Onlar əhdlərini əsla dəyişdirməyiblər." Şəhidlik zirvəsinə can atan möminlər haqqında Rasulullah sallallahu aleyhi ve sellem belə buyurmuşdur: "Kim Allahdan səmimi qəlbdən şəhidlik diləyərsə, yatağında ölsə belə Allah onu şəhidlərin mənzillərinə çatdırar." Heç şübhəsiz ki, Allahın rəhmətinə qovuşacağına ümid bəsləyən mümin adam Allahdan başqa heç kəsdən qorxmaz və son nəfəsinə də Rəbbinin möminlər üçün hazırladığı cənnətə tələsər. Rəvayət edilir ki, Seyfullah, yəni Allahın qılıncı ləqəbi ilə tanınmış Xalid ibn Valid radiyallahu anhu döyüşlərin birində düşmənin başçısına belə bir məktub yazmışdır: "İslamı qəbul et, canını qurtar, ya da sənin və qövmünün cizyə verəcəyinə dair razılığını bildir. Yox, əgər bundan imtina etsən, onda özündən başqa heç kəsi qınama. Mən sənin üstünə elə insanlarla gəlmişəm ki, siz yaşamağı sevdiyiniz kimi, onlar da Allah yolunda şəhid olmağı sevirlər." Həmsinin rəvayət edilir ki, Yarmuq döyüşündə müsəlmanlar düşmənə qarşı vuruşarkən onların sayı 30 min, düşmənin sayı isə 240 min olmuşdur.
Həmin döyüşdə müsəlmanlar qalib gəlir. Həmin vaxt mücahidlərdən biri Əbu Ubeydə İbnül Cərrah radiyallahu anhın yanına gəlib ona belə deyir. Mən artıq şəhid olmağa hazıram. Rasulullah sallallahu aleyhi ve sellem'e deyəcək sözüm var mı? Onunla görüşəndə sənin dediyini ona çatdırım. Əbu Ubeydə İbnül Cərrah radiyallahu anhı da ona belə cavab verir. Mənim salamımı Rasulullah sallallahu aleyhi ve sellem'e çatdır. Sonra de, ya Rasulullah, biz həqiqətən də Rəbbimizin bizə vəd etdiyinin haqq olduğunu gördük. Rəbbi onlara nə vəd etmişdi, qardaşlar? Məmləkətləri fəth etməyi. Fəth elədilər də. Bundan sonra həmin adam döyüşə atıldı və son nəfəsinə dək vuruşub şəhid oldu. Yenə sizə sual verirəm, qardaşlar. Mömin əskər öz vaazı ilə, xutbəsi ilə bütün ordunu ruhlandıra bilərmi? Əlbəttə, əgər Allah istəsə, mömin adamın səmimi qəlbdən söylədiyi bir söz bütün ordunu ruhlandıra bilər. Beləliklə də o ordu qalib gələr. Uza Allah buyurur, Yə əyyuhən nəbi, hərrudil müminin aləl qitəl. Ey Peyğəmbər, möminləri döyüşə ruhlandır. Bir zaman Rasulullah sallallahu aleyhi ve sellem Abu Talha'l Ensarini radiyallahu anhu tərifləyib demişdir. Abu Talha'nın döyüşdəki səsi döyüşdə vuruşan 1000 kişidən daha xeyirlidir. Həmsinin rivayet edilir ki, müsəlmanlar Qureyzəllərin qalasını mühasirəyə aldıqları zaman Əli ibn Əbi Talib radiyallahu anhu qabağa çıxır. Sonra uca səslə möminləri səsləyib deyir. Ey mömin mücahidlər! Vallahi, biz ya Həmzənin daddığını dadacaq, ya da bunların qalasını darmadağın edəcəyik. Qureyzallar bu sözləri eşidəndə qorxularından dərhal təslim olurlar. Bir söz, qardaşlar, qələbəyə səbəb olur. Rəvayət edilir ki, Sultan Fatih Mehmet Konstantinopolun fəthindən qabaq ordunun sərkərdələrini öz sadrına toplayır. Son göstərişlərini verdikdən sonra onlara belə nəsiyyət edir. Əgər Konstantinopolun fəthi bizə nəsib olarsa, Rasulullah sallallahu aleyhi və səlləmin hədisi və xəbər verdiyi möcüzəsi bizə aid ediləcək. Beləliklə də bu hədisdə zikr edilən şərəfə müvəffəq olacaq. Əsgər övladlarımıza bir-bir xəbər verin ki, bizim qazanacağımız bu böyük zəfər İslamın dəyərini və şərəfini bir qədər də ucaldacaq. Hər bir əsgər İslam şəriətini bilməli, bu kamil şəriəti hər şeydən üstün tutmalıdır. O əsgərlərdən heç biri İslama zidd hərəkət etməməli, kilsələrə və məbədlərə toxunmamalı, onları viran qoymamalı, ha belə döyüşə qatılmayan rahiblərə, qocalara, qadınlara və uşaqlara dəyməməlidirlər. Görürsünüz, qardaşlar, budur ədalətli İslam dini. Yenə sizə sual verirəm. Mömin əskər Allah yolunda vuruşub şəhid olduğu zaman ölüm ağrısını hiss edirmi? Bu sualın cavabı belədir. Uca Allah onun yolunda canından keçən mömin qulunun ruhunun bədənindən çıxmasını asanlaşdırdığı kimi onun ölüm ağrısını da xəfifləşdirir. Bu xüsusda Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Şəhid ölüm ağrısını duymaz. Yalnız sizdən birinizin çimdi ağrısını hiss etdiyi qədər ağrı hiss edər. Üstəlik, qardaşlar, o bu şəhidlikdən elə bir həzz alır ki, bir daha dünyaya qayıdıb şəhid olmağını arzulayır. Rasulullah sallallahu aleyhi ve sellem bu xüsusda buyurur. Yer üzündə elə bir insan yoxdur ki, vəfat etdikdən sonra Allah yanında çoxlu xeyrə nail olsun, sonra da sizin yanınıza qayıtmaq istəsin. Yalnız Allah yolunda şəhid olmuş kimsədən başqa. Belə ki, o,
dünyaya qayıdıb bir daha şəhid olmağını istəyir. Buna məşhur sahabə Abdullah ibn Amr Əl-Ansari radiyallahu anhını misal göstərmək olar. Rəvayət edilir ki, Cəbir ibn Abdullah radiyallahu anhına demişdir. Atam Abdullah ibn Amr ibn Haram Uhud döyüşündə şəhid olduqdan sonra mən Rasulullah sallallahu aleyhi və səlləmə rast gəldim və o məndən niyə bir kefsənə Cəbir deyə soruşdu. Mən dedim, ya Rasulullah, atam Uhud döyüşündə şəhid olmuş, ailəmizin təminatı və atamın borclarını ödəmək mənim öhdəmə düşmüşdür. Onda Rasulullah sallallahu aleyhi və səlləm dedi, Allahın sənin atana bəxş etdiyi nimətlər barədə sənə müjdə verimmi? Dedim, söylə ya Rasulullah. O buyurdu, İndiyə dək, Allah danışdığı hər kəslə yalnız pərdə arxasından danışmışdır. Sənin atanı isə Allah diriltdikdən sonra özü ilə atan arasında heç bir pərdə olmadan bilavasitə danışıb ona belə buyurdu. Ey qulum, məndən istə, sənə istədiyini verim. Atan, ey Rəbbim, məni yenidən həyata qayıtar, sənin yolunda vuruşub bir daha şəhid olum, dedi. Allah isə ona belə cavab verdi. Mən hər kəsin öldükdən sonra dirilib dünyaya qayıtmayacağını artıq əzəldən müəyyən etmişəm. Onda atan dedi, ey Rəbbim, elə isə mənim arxamca gələn mömin qardaşlarıma bizə bəxş etdiyin nemətlər barədə xəbər ver. Onda uca Allah bu ayələri nazil etdi. Allah yolunda öldürülənləri əsla ölü sanma. Əksinə, onlar diridirlər. Özlərini Rəbbi yanında onlara ruzu verilir. Onlar Allahın öz lütfündən onlara verdiyi nemətlərə fərəhlənir. Arxalarınca gəlib hələ onlara çatmamış kəslərin heç bir qorxu ilə qarşılaşmayacaqları və kədərlənməyəcəkləri müjdəsinə sevinirlər. Onlar Allahın neyməti və lütfünə görə həm də Allahın möminlərin mükafatını heçə çıxarmayacağı müjdəsinə sevinirlər. Əziz qardaşlarım, ey möminlər, diqqət edin. Abdullah ibn Amr ibn Haram radiyallahu anhu cənnətdən heç nə istəmir. Yenidən dünyaya qayıtmağı və bir daha şəhidliyin şirinliyini dadmaq istəyir. Sonda sizə şəhidlərin fəziləti barədə bir neçə hədis deyəcəyim. Həmin hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Allah yanında şəhid üçün xislətlər vardır. Yarasından axan ilk damla qanla günahları bağışlanar. Cənnətdəki yerini görər. Qəbir əzabından qurtular. Ən böyük dəhşətdən, qiyamətin dəhşətindən qorunar. Onun başına vüqar tacı qoyular. Elə bir tac ki, onun üzərindəki yaqutlardan hər biri bu dünya və onun içindəkilərdən daha xeyirlidir. İman bəzəyi ilə bəzədilər. 72 huri ilə evləndirilər və bir də öz yaxınlarından 70 nəfərə şəfaətçilik edər. Digər bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, Allah yolunda vuruşub yaralanan kimsə qiyamət günü elə yaralı halda həşr ediləcək. Onun yarasından axan qanın rəngi zəfəran rəngində olacaq və bu qandan müşk iyi gələcəkdir. O həmçinin demişdir, şəhidlər barikdə, cənnət qapısının önündən axan çayın başında, yaşıl çadırın içində olacaqlar. Cənnətdə onlara səhər və axşam bol ruzu veriləcəkdir. Sonda Allahdan istəyimiz budur ki, bizi vətənimizi qoruyan mömin insanlardan etsin. Məmləkətimizə və digər müsəlman məmləkətlərinə əminəmanlıq nəsib etsin. Ey Rəbbimiz, bizə kömək ol. Əleyhimizə olan işlərdə heç kəsə kömək etmə. Bizə qələbə bəxş et.
Heç kəsə bizim üzərimizdə qələbə qazandırma. Bizə düşmənlərimizə hilə qurmağa kömək ol. Başqasının bizə hilə qurmasına yol vermə. Bizə hidayət ver və bizim üçün doğru yola yönəlməyi asanlaşdır. Bizə təcavüz edənə qalib gəlməyimizə yardım et. Ey Rəbbimiz, bizi yalnız sənə çoxlu-çoxlu şükr edən, yalnız səni tez-tez zikr edən, yalnız səndən çox qorxan, yalnız sənə çox itayət edən, yalnız sənə boyun əyən, yalnız sənə çox yalvaran və yalnız sənə üst tutan bir bəndə et. Ey Rəbbimiz, bizim tövbəmizi qəbul et, günahlarımızı sil, duamızı qəbul et, dəlilimizi möhkəmləndir, qəlbimizi haqqa yönəlt, dilimizi doğruluğa öyrət və qəlbimizin qara ləkəsini yox et. Subhanək Allahumma və bihəmdik, əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və atubu iləyik.